1992-ci ildə Şamaxı rayonundan Göylər kəndində ziyalı ailəsində anadan olmuşdur. 1998-ci ildə Şamaxı rayonundan Göylər kənd Kərimov adına 2 sayı tam orta məktəbin 1-ci sinifinə getmişdir. 2005-ci ildə təhsilini İsmayıllı rayon kənd tam orta məktəbində davam etdirmişdir və eyni zamanda hal-hazırcı İsmayıllı yan hazırlıq kursunda din təhsili davam etdirmişdir. 2007-ci ildə İsmayıllı Hafız Kollecinə daxil olmuş, bir il orada oxuduqdan sonra Hafız adını almış və 2008-ci ildə Şəki San Hafız Kollecinin məzunu olmuşdur. 2010-cu ildə Sumqayıt Dövlət Universitetinin tarix müəllimliyi ixtisasına qəbul olmuş, 2014-cü ildə medalı tutub şəhid qardaşının şəklinə baxır.